Milli mənəvi biliyimiz, vətən oğullarının doğma el obaya sədaqəti, mərdliyi və mətinliyi 44 günlük müharibədə özünü daha bariz şəkildə göstərdi. Bu oğullar öz xalqının əsrlərin sınağından çıxmış milli xüsusiyyətlərin mahir daşıyıcılardır. Onların igidlik nümunələrində xalqın, millətin köklü duyğular yaşayır. Milli mentalitetimiz, milli ləyaqətimiz məhz xalqın qiymətli potensialı olan belə oğulların çiyinlərində yüksəlir. Bugün torpaqlarımızı erməni tapdağından azad edərkən, şəhid olmuş əsgərlərimizə Allahdan rəhmət diləyirik. Müharibədə döyüş də var, şəhidlik də var. Savaşda xüsusi təyinatlıların zərbəsi də var. Şəhidliyin behişdə gedən yolunu ehtiva edən xüsusi təyinat da var. Şəhidlik vətənə məhəbbətin zirvəsidir. Şəhidlik adı ölüm deyil, vətən, torpaq, böyük amallar uğrunda candan keçmək, özünü şüurlu şəkildə qurban vermək deməkdir. Şəhidlik verilmiş ömür payını gələcək nəsillərin xoşbəxtliyinə bağışlamaqdır. Vətən yolunda şəhidlik əsl qeyrət, hünər, şərəf və ləyaqət zirvəsidir. Şəhidlər qoymadı insin bu bayraq, hər dalğası bir şəhidin ruhudur. Vətən iman yeriyim, vətən inancım, bu vətən savaşı xalqın ruhudur. Şuşa baş tacımız, sizsə Şuşanın tacını bəzəyən qızıl zərsiniz. 2783 şəhid bu xalqın dində təzbərsiniz. 2783 şəhid aydın səmalardır, açıq alındır. Sizin sayənizdə Ağdam azaddır, Kəlbəcər alındı, Laçın alındı. 2783 şəhid, Xudayar səsində vətən sözüsüz, Qarabağ uğrunda təkcə şəhid yox, həm də Qarabağın artıq özüsüz. Bayraq çölcəsində şəhid məzarı, bundan müqəddəs yer tanımıram mən, vurulsam, yıxılsam, yaram qan versə, durub savaşaram, tanı, buyam mən. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz çöküb baş əydik biz, can verib can verdin daşa torpağa, indi ürəklərdir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Bizə haqqınızı halal eləyin, sizlərin hər addım izi vətəndir. 2783 şəhid, 1245 yaralı igid, yüzlərlə qəhrəman qazi vətəndir.